Hər vaxtınız xeyir olsun. Keçən videoda sizlərə şah elan etmə və mat haqqında danışmışdım. Bu üçüncü mövzumuz isə heçisanla şah haqqındadır. Şah mat oyununda elə vəziyyətlər yaranır ki, tərəflərdən heç biri qalib gələ bilmir. Bu halda oyun heçisi ilə nəticələnir və hər bir tərəfə yarım xal verilir. Heçisi ilə nəticələnəcək vəziyyətlər bunlar ola bilər. Şah şaha qarşı qalanda, şah fil şaha qarşı, şah at şaha qarşı, şah iki at şaha qarşı və s. misal göstərmək olar. Bundan başqa şahmat oyununda daha mürəkkəb heçcə vəziyyətləri yarana bilər. Bu pat ola bilər, daimi şah ola bilər, mövqenin üç qat təkrarı ola bilər, 50 gediş qaydası ola bilər. Pat elə bir vəziyyətdir ki, tərəflərdən hər hansı biri öz gedişində heç bir gedişə malik deyil və şah şah altına düşməyib. Bu halda görüş heçici olur. Məsələn, bu diaqramda gördüyümüz kimi gediş ağlarında ağların çox böyük üstünlüyü var. Onlar qalib gəlmək istəyir. Bu vəziyyətdə ağlar tələsmiş şahı C6 xanasına gətirmişdir. Şah C6 gətirdikdən sonra gördüyümüz kimi artıq gediş qaralara keçir. Lakin qaralar heç bir gedişə malik deyil və zəif tərəfin şahı zərbə altına düşməmişdir. Yəni, gördüyümüz kimi alt xanasındakı vəzir A7-də A8 xanalarına zərbə etmişdir. Eyni zamanda B7-də C8 xanalarının nəzarəti altındadır. Şah isə C7-də xanasına nəzarət edir və gördüyünüz üçün şahın heç bir hərəkəti yoxdur. Şaha şah elan olunmayır və bu da o deməkdir ki, burada bu vəziyyət pat adlanır. Bu nümunədə gördüyümüz kimi ağlar, iki topu var, bir fili var. Ağların vəziyyəti daha yaxşıdır, lakin hal-hazırda gediş qaralarındır. Qaralar burada üç qat şahdan istifadə edərək mövqeyini təkrar edir və heçici vəziyyəti yaranır. Burada qaralar vəzicidir, şah elan edir. Şah H1 və yaxud da H2-yə gəlməyə məcburdur, fərq etməz. O zaman biz vəzir H4 şah deyirik. Şah J1, J2 yenə də fərq etməz, hara getsə. Ancaq J4 və H4 şah elan edirik və vəziyyət təkrarlanır. Və bu vəziyyətin təkrarı da 3 qat təkrar, yəni mövqenin təkrarı adlanır və bu vəziyyət də heçicə adlanır. 50 gediş qaydası var. 50 gediş qaydası nədir? 50 gediş qaydası şah və top şaha qarşı ola bilər, şah at fil şaha qarşı ola bilər, şah top fil və şah topa qarşı ola bilər, sonra şah top at topa qarşı ola bilər və s. Və heçcə anlayışı haqqında bu qədər. Növbəti videolarda görüşənədək.